Rövşana Spessdan getdi. Son dəqiqə xəbərləri üçün kanala abunə olun və videonu bəyənməyi unutmayın. Aparıcı Rövşana Ağsəf qızının Spess televiziyasındakı işinə xitam verilib. Bu barədə aparıcı axşam az açıqlamasında bildirib. O, heç bir səbəb olmadan kanaldan uzaqlaşdırıldığını qeyd edib. Hazırda məzuniyyətdeyim. Bu gün Spess TV-nin rəhbəri Paxta Korovinin kürəkəni icraçı direktor mənə zəhk vurdu ki, və işimə xitam verildiyini bildirdi. Heç bir səbəb isə söyləmədi. Mənim üçün gözlənilməz oldu. Maraqlı layihə olarsa, iş təkliflərini dəyərləndirməyə hazıram.